Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 12 olan buraxılışı efirdədir. Əvvəlcə, bəzi xəbər başlıqlarına nəzər salaq. Bakı artıq dünyada sülh mərkəzinə çevrilib. Qoşulmama hərəkatı parlament şəbəkəsinin Bakı konferansının ikinci günündə hansı məsələlər müzakirə olunur? Maniyələr yüksək peşəkarlıqla dəf edilərək kəşfiyyat cığırları açılır. Komandolar təlim keçir. Odessa'ya raket zərbəsi indirildi. 20-yə yaxın insan öldü. Xilas etmə işləri davam edir. Türkiyədə 40 yılda 40 bin vatandaşımız öldürüldü. Acaba Freedom House bunları nə qədər takip etdi? Rəcəb Tayyip Erdoğandan sərt cavab. İndi isə daha ətraflı. Bakı artıq dünyada sülh mərkəzinə çevrilib. Qoşulmama hərəkatı parlament şəbəkəsinin Bakı konferansının ikinci günü öz işinə başlayıb. Dünyada sülhün və dayanıqlı inkişafın təşviqində milli parlamentlərin rolunun gücləndirilməsi mövzusuna həsr olunan konferansda 40-dan çox ölkənin parlament nümayəndə heyətlərinin 9 beynəlxalq parlament təşkilatının təmsilçiləri iştirak edir. Tədbirdə iştirak edən əməkdaşımız Süleyman Həmidov konferansın ikinci günündə hansı məsələlər müzakirə olunduğu ilə bağlı bizə ətraflı məlumat verəcək. Buyurun Süleyman, eşidək sizi. Salam Günel, hər vaxtınız xeyir. Qoşulmama hərəkatı parlament şəbəkəsinin Bakı konferansının ikinci günündə deyə bilərik ki, Azərbaycan hazırda dünyada bir sülh hərəkatına ev sahibliyi eləyir. Dünən olduğu kimi iclasda bugün də mühüm məsələlər müzakirə olunur. Qeyd edeyim ki, ümumilikdə Bakı konferansında 40-dan çox ölkənin parlament nümayəndələri, həmçinin bir sıra parlament təşkilatlarının təmsilçiləri iştirak edirlər. Elə hazırda mənim yanımda həmən təşkilatlardan biri olan Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının Parlament Asambleyasının baş katibi Asif Hacıyev dayanıb. İstərdim Asif müəllim də tamaşaçılarımızla öz fikirləri ilə bölüşsün. Asif müəllim, ümumiyyətlə, Qoşulmama hərəkatının əhəmiyyəti və Azərbaycanın bu qurumdakı rolu və yeri barədə istərdim fikirlərinizi bölüşəsiniz. Qoşulmama hərəkatı dünyanın ən böyük beynəlxalq təşkilatlardan biridir. Bu təşkilata 120-dən çox ölkə daxildir və bu təşkilat öz sıralarında yer kürəsinin yarısından çoxunun əhalisini əhatə edir, 4 milyarddan çox. Ona görə bu çox mühüm bir təşkilatdır və eyni zamanda bu təşkilatda qərarlar konsensusuna, yəni yetkililiklə qəbul olunur. Və Azərbaycanın 3 il burada sədr olması bu nədən xəbər verir ki, Azərbaycan artıq dünyada özünü bir stabil partner kimi göndərib. Azərbaycanda cənab prezidentin apardığı siyasət dünya tərəfindən qəbul olunur və Azərbaycan öz üzərinə götürdüyü öhdəlikləri hər zaman vaxtında həyata keçirir. Azərbaycan kiçik ölkədir, cəmi 10 milyon əhalisi var, amma bugün belə bir böyük, möhtəşəm təşkilata rəhbərlik etməsi hesab edirəm ki, bu Azərbaycanın gücünü göstərir. Çünki Azərbaycan böyük sürətlə inkişaf eləyir və dünən burada cənab prezidentin çıxışında o da qeyd elədi ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. Bilirsiniz, əgər ərazi bütövlüyü pozulubsa, ancaq iqtisadi baxımdan güclü dövlət onu bərpa eləyə bilər. Və bunu da Azərbaycan dünyaya göstərdi. Sağ olun. Günel, biz hazırda Bakı konferansında öz işimizi davam elətdiyirik. Yaxın saatlarda sizə konferansın gedişi barədə daha ətraflı məlumat verməyə çalışacaq. Bizdən bu qədər. Təşəkkür edirəm. Qeyd edim ki, hörmətli tamaşaçılar, bizimlə canlı bağlantıda əməkdaşımız Süleyman Həmidov idi. Davam edirik ki, 2022-ci ilin döyüş hazırlığı planına əsasən quru qoşunlarının əməliyyat bölmələrində təlim məşqləri keçirilir. Praktiki məşqlərdə komandolar maniyələri yüksək peşəkarlıqla dəf edərək kəşfiyyat cığırının açılması və şərti düşmənin məhv edilməsi tapşırıqlarını yerinə yetirirlər. Komandoların fərdi bacarıqlarının, eləcə də atəş və taktiki hazırlığının daha da yüksəldilməsi məqsədi ilə keçirilən təlimlərdə qarşıya qoyulan tapşırıqlar uğurla icra edilir. İşğaldan azad olunan ərazilərdə bastırılan minaların təhlükəsiz şəkildə təmizlənməsi tədbirləri davam etdirilir. Bu istiqamətdə xüsusi itlərdən istifadə olunur. Ən çox mina bastırılmış ərazilərdən biri də Ağdam şəhəridir.
Ermənistan ordusu ərazilərimizi işğal altında saxlayan zaman su hövzələrini belə minalamaqdan çəkinməyib. Hazırda Qarabağ bölgəsində su kanalları və ətraf bölgələrin mina və partlamamış su suatlardan təmizlənməsi prosesi aparılır. Əraziyə xüsusi riskli xilas etmə xidmətinin mina əleyhinə xüsusi təyinatlı alayının qrupları da cəlb olunub. Maksudlu kəndi istiqamətində üst döyüş sahəsi artıq minalardan təmizlənib. Hal-hazırda mina sahəsində mina təmizləmə əməliyyatları aparılır. Yalnız bundan sonra işğal dövründə istehkam xətti kimi istifadə edilən bu kanaldan öz təyinatı üzrə istifadə etmək mümkün olacaq. Əməliyyatlar əsasən Ağdam və Füzuli rayonu istiqamətində, eləcə də içməli su hövzələrinin kənar ərazilərində aparılır. Mina təmizləyənlər ən müasir avadanlıqlarla təchiz olunub və bu sahədə müvafiq kurslarda iştirak edərək akkreditasiyadan keçiblər. Hal-hazırda maksudlu su kanalının ətrafı sağ və sol cinahları təmizlənir. Şəxsi heyət müasir geyimlərlə, zirehli geyimlərlə, dəbilqələrlə müasir təchiz olunmuş mina axtaran cihazlarla təmin edilmişlər. Həmçinin sizə bildirmək istəyərdim ki, bununla yanaşı ərazini mina ərazisində işləmək üçün xüsusi təlim keçmiş işçilər də cəlb olunmuşlar. Qeyd edək ki, Ağdamın Maksudlu kanalının Abdinli kəndində mina təmizləmə işləri artıq yekunlaşıb. Digər kəndlərdə isə proses davam edir. Sərxan Kemallı, Şöhrət Eyvazov, Vüsal Quliyev, İTV Xəbər, Ağdam. Türkiyədəki siyasi proseslərlə bağlı Freedom House təşkilatının nümayəndəsi tərəfindən verilən qərəzli suala Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan sərt cavab verib. Freedom House, Amnesty International... Freedom House önce kendisini sorgulaması lazım. Kendisini sorgulaması lazım. Bunlar öncelikle Türkiye'de 40 yılda 40 bin vatandaşımız öldürüldü. Şu anda Diyarbakır anneleri 1100 gündür HDP'nin kapısı önünde evlatlarını bekliyor. Bu anneler çocukları 12 yaşında, 13 yaşında, 14 yaşında daha kaçırılanlar. Nerede bu Freedom House? Önce gelsin bir defa o Diyarbakır annelerini bir ziyaret etsinler. Bu anneler neyi bekliyor orada? Acaba Freedom House bunları ne kadar takip etti? Hiç. Rusiya Ukraynanın Odessa vilayətinə raket zərbəsi endirib, 9 mərtəbəli evin qismən dağılması nəticəsində ölənlərin sayı 20-yə çatır, xilas etmə işləri davam edir. Lisiçanskda isə davamlı atışmalar səbəbindən mülki insanlar şəhəri tərk edə bilmir. Bu arada Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Qərblə Rusiya arasında yeni dəmir pərdənin çəkildiyini bildirib və Qərb ölkələrini ehtiyatlı davranmağa səsləyib. Rusiya Ukraynanın Odessa vilayətinə yeni raket zərbələri indirib. Atılan raketlərdən biri 9 mərtəbəli binaya, ikincisi isə istirahət mərkəzinə düşüb. Nəticədə 17 nəfər həyatını itirib. 3 uşaq olmaqla 30 nəfər yaralanıb. Bu barədə Odessa Hərbi Administrasiyasının sözcüsü Sergey Bratçuk məlumat verib. Hadisə nəticəsində yaşayış binasının bir bloku tamamilə dağılıb. Ukrayna Silahlı Qüvvələri bildirir ki, Zmeyna adasına nəzarəti qaytardıqdan sonra Odessa Rusiya qoşunlarından tamamilə azad edilib. Zmeyna adası strateji məntəqədir. Onun azad edilməsi Qaradənizdəki vəziyyəti əhəmiyyətli dərəcədə dəyişir. Bu hələ təhlükəsizliyə, düşmənin geri qayıtmayacağına zəmanət vermir. Ancaq işğalçıların hərəkətlərini xeyli məhdudlaşdırır. Düşməni addım-addım, dənizimizdən, torpağımızdan və səmamızdan sıxışdırıb çıxaracağıq. Rəsim Moskva isə xoşməramlı jest olaraq qoşunlarını geri çəkdiyini iddia edir. Bu arada Rusiya Xarici İşlər Naziri Sergey Lavrov bildirib ki, Qərblə Rusiya arasında yeni dəmir pərdə çəkilib. Dəmir pərdəyə gəlincə, o mahiyyət etibarilə artıq emməkdədir. Proses başlayıb. Boy, Qərb ölkələri ehtiyatlı davransınlar. Donbasa gəlincə, Ukrayna hökuməti Lisiçanskda vəziyyətin gərgin olduğunu bildirir. Davamlı atışmalar səbəbindən mülki insanlar şəhəri tərk edə bilmir. Bugün Ukraynada 16 milyon yaxın insanın humanitar yardıma ehtiyacı var. Su, qida, tibbi xidmətlər, sığınacaq, mühafizə. Bunlar Birləşmiş Millətlər Təşkilatının hazırda nəzərdən keçirdiyi ilkin rəqəmlərdir. Qeyd edək ki, Lisiçansk, Kiyevin nəzarətində qalan Lugansk vilayətinin sonuncu böyük şəhəridir. Amerika'da...
Ölkədə 72 növ yem və yem əlavələrinin satışı əlavə dəyər vergisindən azad edilib. Nazirlər Kabineti satışı əlavə dəyər vergisindən azad olunan yem və yem əlavələrinin siyasını təsdiq edib. Bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Bilavasitə heyvandarlıq və quçuluqda istehsal xərclərinin sabitləşməsinə xidmət edir. Bu, həm də sahibkarlığın inkişafına bir stimul yaradır. Digər tərəfdən heyvandarlıq məhsullarının, mal və qoyun ətinin, südün, quş əti və yumurtanın istehsalının artırılmasına, həm də qiymətlərin aşağı salmasına imkan yaratmalıdır. Medianın İnkişafı Agentliyi və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti iqtisadi mövzuda yazan jurnalistlər üçün təlim keçirib. Təlimdə jurnalistlərə vergi sistemi, bu sahədə aparılan islahatlar, vergi ödəyicilərinin qeydiyyatı prosesində həyata keçirilən sadələşdirmələr və digər mövzularda məlumatlar verilib, suallar cavablandırılıb. Sonda təlimdə fəal iştiraka görə jurnalistlərə sertifikatlar təqdim edilib. Bura baxın zəhmətiniz. Biz təbii ki, vergi orqanı olaraq, İqtisadiyyat Nazirliyi olaraq medianın bu sahədə biliklərinin artırılmasında çox maraqlıyıq. Həm bu sahibkarlıq subyektlərinə həyata keçirilən islahatların düzgün kommunikasiya olunmasında medianın dövlətə verdiyi bir dəstəkdir. Həm də digər tərəfdən cəmiyyətin və ictimaiyyətin həyata keçirilən islahatlarla bağlı düzgün təsəvvürünün yaranmasına xidmət edir. Mənim isə çatdıracağım əsas xəbərlər bunlar idi, hörmətli tamaşaçılar. Ən son idman xəbərlərini isə həmkarım Kənan Hakimovdan eşidəcəksiniz. Salam, hər vaxtınız xeyir, Kənan. Salam günü. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.